Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sentyabrın 5-i saat 21.35'den 22.00'da Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Qafan rayonu istiqamətində yerleşen mövqelerinden Azərbaycan ordusunun Naxçıva Muxtar Respublikasının Ordubad rayonu istiqamətində yerleşen mövqelerini atıcı silahlardan fasilələrlə ateşe tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Bölmələrimiz tərəfindən dərhal cavab tədbirləri görülüb.